Zəngilanın Ağalı kəndində həyata keçirilən Ağalı kənd layihəsi çərçivəsində görülən işlər davam etdirilir. Layihənin icrası ilə bağlı 110 hektardan çox ərazidə tikinti aparılır. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva burada görülən işlərlə tanış olublar. Ərazidə innovativ tikinti materiallarından istifadə olunmaqla 200 fərdi ekoloji evin, 4-2 mərtəbəli qeyri-yaşayış binasının, 360 yerlik məktəbin və 60 yerlik uşaq bağçasının tikintisi həyata keçirilir. Burada müasir şəhər salma Stan standartlara tətbiq olunacaq. Hərazədə kənd təsərrüfatının təşkili və inkişafı ilə bağlı da bir sıra işlər görüləcək. Artıq torpaq sahələrinin əkinə yararlılığı qiymətləndirilib və hazırlığa başlanılıb. 600 hektar ərazidən 412 hektarının minalardan təmizlənməsi üçün müvafiq işlər aparılıb. Layihə çərçivəsində ictimai fermanın qurulması nəzərdə tutulur. Burada ağıllı idarəetmə sistemi, data və təhlil mərkəzindən həyata keçiriləcək. Qeyd edək ki, layihənin təməli 2021-ci ilin aprelində qoyulub.